bütün birinci Qarabağ müharibəsini biz ANS olaraq qarış-baqarış Qarabağ torpaqlarını məhz bizim təyyarəçilərimizlə, pilotlarla keçirmişik. Və o vaxtdan onların şücaəti bizim həm lehtlərimizə yazılıb, həm ürəklərimizə yazılıb. Və təsadüfdən keçən il Fərux Ağa Qayıbovun, Azərbaycanın ilk təyyarəçisinin 130 illiyini qeyd etdik və biz də bizim Azərbaycanın ilk saat fabriki olan VMF-də biz onun adı ilə saatlar istehsal etdik və 130 dənə məhdud sayılı saatlar istehsal etdik ki, onları şəxsən Azərbaycan qəhrəman pilotlarına təltif edilmək üçün. Və bu günlərin bu tədbirdə biz sözsüz ki, şəhid olan pilotlarımıza 1-ci Qarabağ müharibəsində, ondan sonra aprel döyüşlərində, 2-ci Qarabağ müharibəsində şəhid olan və ümumiyyətlə vuruşan pilotlarımızı təltif edəcək. Bugün bura hərbi Azərbaycanın tarixindəki iştirak edir, hərbiçi pilotlar iştirak edirlər. Yəni, Azərbaycan tarixində hələ 130 il bundan öncə Böyük Vətən Müharibəsi illərində, sonra Vətən Müharibəsinin 1990-cı ildən bu yana Azərbaycan hər tarixində bizim hərbi pilotlar həqiqətən də böyük qəhrəmanlıq göstəriblər. Ən sonu 44 günlük Vətən Müharibəsində bizim pilotlar göstərdiyi şücaətlər, qəhrəmanlıq, onlar hər bir üçün fəxrdir, biz onlarla fəxr edirik. Şadıq və eyni zamanda qürurluyuq. Mən Vətən Müharibəsi qəhrəmanı, hərbi pilot, şəhid polkovnik leytenant Ramiz Qasımovun həyat yoldaşıyam və onun həyat yoldaşı olmağımla da fəxr edirəm, qürur hissi keçirirəm. Hərbi Hava Qüvvələrinin ən savadlı, ən peşəkar pilotlarından biri Ramiz Qasımov öz qəhrəmanlığı ilə yaddaşlarda qaldı. Azərbaycan tarixində silinməz izlər qoydu və şəhadətə ucaldı. Mən belə bir qəhrəman həyat yoldaşı olmağımla fəxr edirəm. Günlərin biz 33 adam təltif edəcəyik isə, o 33 nəfərdən 29 nəfəri şəhiddir. Bu nöqtəyə nəzərdən eyni zamanda bu tədbir bu adamları diqqəti də cəlb etməlidir ki, cəmiyyətin də diqqətini cəlb etməlidir. Və sonuncu vacib əməl bu tədbirdə bizim gütdüyümüz vacib əməl ondan ibarətdir ki, böyüyən, qalxan tədrisdə olan indiki bizim pilotlarımız baxsınlar və bilsinlər ki, Azərbaycan xalqı onların şücaətlərini heç vaxt yadından çıxartmayacaq. Hər zaman onlara dəstək olacaq və hər zaman onları öz ürəklərində saxlayacaq. Mən şəxsən onların hamısının qarşısında, şəhidlərinin də sağ qalanlarının qarşısında baş əyirəm. Sağlam və məsuliyyətli anında düzgün qərar verə bilmək imkanına malik olan zəka sahibləri, pilotlardır bunlar. Qazım Abbasovla mənim talibə elə düşüb ki, şükür Allaha ki, belə bir insanlar qoşmuşam, belə bir ekibarlı qoşmuşam. Qazım Abbasov, əlbəttə ki, baxın, Əfqanistanda Amerika generalı axtarıb tapıb Qazım Abbasovu. Deyib ki, Azərbaycanın belə bir pilotu var, gəlsin burada bizə kömək edir. Qazım Abbasov, Amerika generalı və mənə nəsib olub, şükürlər olsun, sonradan Allah qismət elədi, böyük aviyyatçı doğuşdum. Əzimala Əzimov kimi komandirlə, əfsanəvi komandirimiz, 50 il, 50 il ömrüm aviyyatçıya verir insan, indi də pedagoji fəaliyyətlədir. İnsan belə yaşamalıdır. Vətən üçün yaşamalıdır, can verməlidir vətən üçün, canından lazım olarsa vətən üçün olsun.
arkamda gurur duyuram ki, belə bir qəhrəmanın oğluyam.